İyulun 27-sinde güləşçilər Excelsior otelin qarşısında aksiya keçiriblər. İdmançılar iddia edirlər ki, 15 aydan çoxdur mükafatlarını və maaşlarını ala bilmirlər. Bundan əlavə 3 həftə sonra baş tutacaq dünya çempionatı üçün təlim məşq toplantısı da keçirilmir. İdmançı Rəsul Cunayev bildirib ki, zədəli idmançılara heç müalicə pulu da verilmir. Belə ki, Cunayev əməliyyatını öz pulu ilə həyata keçirib. Şərait bizə yaradılanda biz yüksək səviyyədə çıxış etmişik və həmişə də vətənimizi, dövlətimizi layiqincə təmsil etməyə hazırıq. Lakin bizim üçün bir çox şəraitlər hal-hazırda yoxdur. Hətta zalda içməyə su bilə verilmir. Kratlardan doldurub su qoyurlar spenserlərə. Və bir çox məşqçilərdir və yaxud da ki, işçilərdir. Hal-hazırda bizim məşq zalımızda heç biri yoxdur. Masajlarımız çıxıb gedib, doktorlarımız çıxıb gedib, maaşlar verilməyib. Məşqçilərimizə maaş verilməyib, heç bir idmançılara maaş verilməyib. Biz istəyirik İslam oyunlarına qədər bu problemlər həll olsun, amma dedilər ki, İslam oyunlarından sonra hər şey yaxşı olacaq. Dünya çempionatına qədər hər şey yaxşı olacaq. Yəni hələ ki heç bir şey yaxşılıq yoxdur. Yəni deyirəm, ən azından heç verdikləri bizə premiyalar, o mükafatlar olmasa da ən azından maaşlarımız vaxtı-vaxtında verilsin ki biz bilək ki, yəni biz bura nəyə gəlirik. Yəni çünki biz əziyyət çəkirik. Həm canımız gedir, həm hamı burada çoxsa ailəli adamlardır, çoxsa ailə saxlayır, çoxsa yəni deyirəm kasıb uşaqlar da hamı əziyyət çəkir. Çox çətin olar. Biz indi 15 ay maaş almadı, olimpiyat mükafatım hələ almadım. Bursiya uşaqlar var, Avropa çempionat, dünya çempionat, hələ mükafat almadım. Bizdə bir il artıqdır ki, normal üzbur yoxdur, yemək yoxdur, vitamin, üz cibinə mən vitamin alacağım. Fizioterapi, masajist, həkim yoxdur indi komandar yanında. Belə çox çətin olar. 3 həftə sonra dünya çempionat var. Bu vəziyyətdə inanmıram uşaqlar medal alacaq. Federasiyanın vitse prezidenti Elçin Cəfərov bildirib ki, artıq rəhbərlik üçün məlumat hazırlayırlar. Valla bu haqda indi tədbir keçirlər elə bu barədə. Mən bir sabaha da sizə məlumat verirəm də görməkdəcə haqqında. Dünya Kubokunda iştirak eləyəndə bir-birimizdən köynək çıxardıb bu formalarımızı dəyişirdik ki, hərəsi bir formada getir. Çünki forma da verilmir. Artıq kirli heç bir forma verilmir. Yəni, başqa komandalar bütün forma ilə bir komanda kimi gəlirdi. Biz utanırdıq həmin komandaların qabağında.